Gülər Nanəli bu bazarda qarşınıza gəldi və mən bilirəm ki, anonslardan artıq bilirsiniz ki, bugün çox dəyərli bəstəkar, bizə çox sevdiyimiz mahnıları, silsilə sevilən mahnıları bəxş edən dəyərli bəstəkar Bəhram Nəsibov yaradıcılığına əsir olunub verilişimiz və artıq bu bəstəkarın adı çəkilən anda hər kəs təxmin etdi ki, bugün verilişimizdə nə qədər maraqlı məqamlar, gözəl anlar yaşanacaq. Çünki bu gözəl musiqiləri də bizə bax bu cür dəyərli sənətkarlar və sənətçilər təqdim edəcək. Xoş gəldiniz verilişimizə. Bakı Slavyan Universiteti bugün dəyərli tələbələr qonağımızı ürəkdən alqışlayaq. Bu cür zövqlü tələbələr bizim qonağımız olurlar hər zaman və sizə dərslərinizdə uğurlar, müvəffəqiyyətlər arzu edirik. Bu mövzə başlayan anda söz verdim ki, çalışacağıq ki, bu nanəli mövzümündə az-az ifa olunan mahnıları sizə təqdim edək. Yəni, bir bəstəkardan dəfələrlə sevdiyimiz mahnıları eşitmişik. Amma bugün həm də elə mahnıları eşitəcəyik ki, onlar az-az ifa olunub. Bugün, məsələn, Bəhram Nəsibovun yaradıcılığı ilə tanış olanda bildim ki, 300-dən çox, təsəvvür edin ki, 300-dən çox bəstə var və bu bəstələrin hamısını sizə istəyirik ki, bu nanəli mövzümündə çatdıraq. Amma bugün verilişimizdə nə qədər bu zaman çərçivəsində sığışdıra biləriksə, bu verilişin birinci hissəsi hesab olsun. Növbəti hissələrdə də təbii ki, davamı olacaq. Beləliklə, biz başladıq. Ürəkdən alqışlayaq Xalqan İnstrumental Ansamblının və ansamblin rəhbəri əzizimiz və musiqini həqiqətən mükəmməl bilən yalnız şəxs bu cür yəni, musiqiləri sizə çatdıra bilərdi. Bilirsiniz ki, ifa təbii ki, öz yerində, amma olduğu kimi sevdiyimiz bəstəkar mahnılarını, xalq mahnılarını, aşıq mahnılarını sizə çatdıran və musiqini mükəmməl bilən öz işinin sənətkarı Asif Kərimov ürəkdən salam buyuruq. Nə yaxşı ki, varsınız ansamblimizin rəhbəri. Hörmətli tamaşaçılar, verilişimiz yeni başladı və mən istəyərdim ki, bu dəyərli sənətkarın tərcüməyə halına aid maraqlı bir sujetimiz var. İzləyək və sonra qayıdıb buradan ilk ifamızı eşləyəcəyik. Bəhram Paşaoğlu Nəsibov 22 iyun 1942-ci ildə Füzuli rayonunun Aşağı Rəfədinli kəndində Kaxosçu ailəsində anadan olub. Valideynləri ona Sevdim adını veriblər. Atası elxanəndəsi, əmsi Tarzan olan Sevdimin uşaq yaşlarına musiqiyə böyük həvəsi olur. O da əmsi kimi tarifa etməyə başlayır. Tanrıdan fitri istedad payı olan Sevdim orta məktəbdə oxuduğu zaman dərnək yaradır və məktəb konsertlərini təşkil etmək üçün bir neçə mahnılar yazır. Orta təhsilini başa vurduqdan sonra kolxozçu işləyir. 1962-67-ci illərdə o vaxtki Azərbaycan Dövlət İncəsənət İnstitutunun Musiqili Komediya Fakültəsində təhsil alır. Gənc yaşında qarşılıqsız sevgi yaşayan, sevib lakin sevilməyən, həyatda bəxti gətirməyən gənc Sevdim adını dəyişmək qərarına gəlir. Tarzan Bəhram Mansurovun sənətinə olan vurğunluğu onun məhz gələcək həyatı üçün Bəhram adını seçməyinə səbəb olur. Beləliklə, gənc bəstəkar, şair, tar və gitara ifaçısı 1967-ci ildə Sevdim adını dəyişərək Bəhram Nəsibov olur. Bəhram Nəsibov ilk bəstəsi olan Qarabağ nəğməsini elə tələbəli illərində yazır. Mahnının ilk ifaçısı xalq artisti, professor Arif Babayev olur. İlk bəstəsi Qarabağ olsa da, efirdə və konsertlərdə ilk səslənən mahnıları Sən də həmdəm, mən də həmdəm və Salam Hindistandır. Həmin mahnılar Hindistanda təşkil edilən Azərbaycan 10 günlüyündə xalq artistləri İslam Rızaev və Elmira Rəhimovan ifalarında səslənir. Günü gündən uğurları artan bəstəkar, Var gülüşündə, səni qəmli görəndə, gecələr, bəxtəvər gəlin, sən güləndə, xatirə sən yar, naçar gedər, şahnaz təsnifi kimi məşhurlaşan deyin hardadır, gəlin adı etmə kimi xalqın sevimli nəğmələrini yaradır. Əksər mahnıların söz müəllifi də məhz Bəhram Nəsibov özü olur. 70-ci illərdə şahnaz ansamblini yaradaraq bədii rəhbər kimi fəaliyyət göstərir. Bu ansambl Nəzakət Məmmədova kimi onlarla sənətkar və sənətçinin yaradıcılığında
əvəzsiz rol oynayır. 1970-ci ildə Rəfiqə xanımla ailə həyatı qurur, 4 övladı dünyaya gəlir. 1991-ci ildə vətənin dar günlərində bəstəkar yaratdığı Şahnaz ansamblının adını dəyişərək vətən edir. 1993-cü il Füzuli rayonunun işğalından bir neçə gün sonra vətən dərdinə dözməyən Bəhram Nəsibovun beyninə qan sızır. Bəstəkarın ruhundakı fırtınanın ifadəsi olan nəğmələri susur. Xalqın sevimli bəstəkarı 5 il yataq xəstəsi olur və 15 yanvar 1998-ci ildə vəfat edir. Bugün nanəli verilişi bəstəkar, şair, mükəmməl tar və gitar ifaçısı Bəhram Nəsibov yaradıcılığına həsr olunur. Birazdan nanəlidə. Əziz, dəyərli sənətkarlarımız və sənətçilər, xoş gəldiniz verilişimizə. Bal səsli Cabir Abdullayev, dəyərli pedaqoq, sizin də bilirəm, çox tələbələriniz var. Xoş gəldiniz verilişimizə. Çox sağ olun, Nana xanım. Mən də televiziya tamaşaçılarını, sizləri salamlayıram. Doğrudan da Bəhram Nəsibov. Mən deyərdim ki, elə bir xanəndə yoxdur ki, onun əsərlərinə müraciət eləməsin, Allah ruhunu şad eləsin. Və bu nanəli verilişinə də təşəkkürümü bildirirəm ki, bugün oxuyacağım mahnını mən heç vaxt efirdə oxumamışam. Yəni, bu həqiqətən də gözəllikdir. Biz gələk bunu özümüzdə həmişə hiss eləyək və bunu qeyd eləyək. Bu günləri mən İlkin Əhmədovla oxuyacağım. Həqiqətən İlkin də çox gözəl bir mənim ən sevdiyim, bizdən sonra gələn bizim o cavan nətər dəllər, bizim nəsillə həqiqətən ən gözəl bir nümayəndəsidir. İlkinin həmi özündən böyüklərə hörməti, həmi o sənətə, musiqiyə olan o baxışı mənə çox qan eləyir. Ona görə həqiqətən büyünlərim var olun İlkin, sənin də səsin var olsun və mahnın da yəqin İlkin özü qeyd edir. Xoş gəldiniz, Azərbaycan Respublikasının ilk artisti İlkin Əhmədov, opera səhnəsinin dəyərli məcnunlarından biri. Təşəkkür edirəm. Mən də şadam ki, bu dəyərli verilişdə varam. Bəhram Nəsibova həsr olmuş bu gözəl verilişdə iştirakımdan qürur duyuram. Və bugün də çox sevdiyim bəstələrdən ikisini ifadə edəcəyik. Birini daha çox sevirəm bəstələrin. Çünki mənim ustadım bu mahnı çox gözəl ifadə edib. Hörmətli Arif Məlim Babayev. Dəyərli sənətkar, xalqarçı Arif Məlim, salamlayırıq sizi. Allah sizi var eləsin, Allah sizə can sağlığı verirsin. Ürəkdən Arif Babayeva bir alqışlarımızı. Bəstəsi bizim böyük bəstəkarımız Bəhram Nəsibova aid. Xatırla məni və vəfalısan gözəlim. Mən bir şey vurğulamaq istəyirəm. Bura bilirsiniz ki, Slavyan Universitetindən tələbələr gəliblər, amma bizdə daimi tamaşaçılar var. Hansı ki, onlar da verilişdə iştirak edirlər və biz bu şəraiti də yaradırıq ki, onlar da iştirak etsinlər. Gənc olmasına baxmayaraq, bax belə Rəşad adında bizim gənc izləyicimiz var. Rəşad, xoş gəldin verilişimizə. Təşəkkür edirəm və xüsus olaraq vurulamaq istəyirəm ki, İnstagramdan bizə müraciətlər olunur ki, verilişdə iştirak etmək istəyirik. Hara müraciət edək? Bax, bu ünvana müraciət edirsiniz. Aşağıdan da hal-hazırda ünvanı görürsünüz, əlaqə nömrəsində görürsünüz. Bilirəm, könüllü, nanəli verilişində bu cür dəyərli sənətkarları dinləmək istəyənlər çoxdur, saysız, hesabsızdır. Bu şəraiti yaradırıq sizə və müraciətləriniz də qəbul olunur. Nanəli verilişinə baxanda artıq nömrələri qeyd edin və sabah səhərdən bizə zəng vura bilərsiniz. Sabahdan bizə zəng vurun. Gözlerine, gözüme, gözüne, kurban gözlerin gözlerine, gözüme, gözüne, kurban gözlerin gözlerine, gözüme, gözüne,
Sen de hiyaf sana dene çay.
qaldı yaman gül gəlcək bana. Tərdən əzgə qalmayın, yar, yar, vəfadar məni. Şəhr yarə, mülkünün sultanıyam, göz yaşından başqa yoxdur, ələy bir dürü şəhvarım mənim, acam, aman, aman, aman ayda, ah, acam. Sevirəm çəməndən gülü çiçək, yeah.
sizləri Cabir Abdullayev və İlkin Əhmədov, gözəl iki pedagog həm də. Təşəkkür edirik. Bir çox dəyərli tələbələri olan Azərbaycan Respublikası Əməkdar Artisti Nuriyə xanım Hüseynova, xoş gəldiniz verişimizə. Təşəkkür edirəm və çox təşəkkür edirəm ki, bugünkü Bəhram Nəsibova həsr olunmuş proqrama məni də dəvət etmişsiniz. Çünki onun yaradıcılığını həmişə sevə-sevə həm izləmişəm, həm də onun yaradıcılığından bəhrələnmişəm. Bir çox musiqilərini ifa etmişəm və ifa etməkdə də davam edirəm. Çünki sanki ifa etdiyim zaman mənə elə gəlir ki, Bəhram müəllim elə bu mahnıları mənim ruhuma yazıb, yəni o qədər bir yaxınlıq var. Bugün də sevə-sevə onun iki əsərini ifa edəcəyik və Eldənizlə ifa edəcəyik. Və istəyərdim ki, Eldəniz təqdim etsin musiqiləri. Bəli, Azərbaycanın çox dəyərli səslərindən biri Eldəniz Məmmədov, 3 mövsümdür bizimlə bərabərdir. Təşəkkür edirəm, axşamınız xeyir. Bugün də doğrudan da görkəmli bəstəkarımız Bəhram Nəsibova aid bu gecə mən də doğrudan çox sevindirdi ki, Bəhram müəllimə də belə bir yaradıcılıq gecəsi keçirilir, mahnılarından ibarət. Bəhram müəllim elə bir bəstəkar olub ki, doğrudan da hamımız bilirik ki, onun mahnıları, məsəl üçün, elə bir bilinmir Bəhram müəllim yazıb, amma xalq mahnıları kimi təqdim olunur. Bu, elə bəstəkar üçün böyük bir fəxarətdir, çox dəyərli bəstəkar olub. Bəhram Nəsibov mənim də yaradıcılığımda çox, yəni onun mahnıları mənə uğur gətirib. Elə mən oxuduğum Qoca Dağlar mahnısı Bəhram Nəsibova aiddir. Ona görə çox uğur gətirib mənə. Sizə də təşəkkür edirəm Nuriyə xanımdan da bu günləri oxuyacağımız musiqilər. Birinci musiqimiz Gözləri Xumarımdır. İkinci mahnımızdakı Yoxdur Cahanda. Söz və musiqi Bəhram Nəsibova aiddir. Buyurun səhnəyə Nuriyə xanım Hüseynova və Eldəniz Məmmədov. Gözlərim
gidək biz olmayan yerə. Gələləyə tutuyub gidək, gidək biz olmayan yerə. Hay aman, hər dərdi unutub gidək. Köhlələn sözümüzü, belə bu qırşan üzümüzü, gedək söz olmayan yerə, gedək söz olmayan yerə, gedək söz olmayan yerə. Thank you.
Sinem üstə Çəyli bağca bağların Ah, o ceyranı sayan Çəyli bağca bağların Ah, o ceyranı sayan Körlüm asimanın Güləy tərlanı sayan Körlüm asimanın Güləy tərlanı Aşkın özünü hem sözünü canı sayar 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 Teşekkür ederim Azerbaycan Respublikası Vektör Artisi Nuriye Hanım Hüseynova ve Azerbaycan çok değerli seslerden biri Eldəniz Məmmədov. Teşekkürler. Kim sevmez öz yurdunu bu dünyadan açar Birazdan Naneli'de Bilirsiniz ki, gözəl səslər var, çoxdur səslər. Bu ildə çalışacaq həmin o gözəl, dəyərli səsləri, sizin sevdiyiniz səsləri Naneli verilişinə dəvət edək. Və Kamilə Nəbiyeva məhz o səslərdəndir ki, Naneli verilişində keçən mövsüm də oldu. Və mən çox istəyirəm ki, Azərbaycanda, Bakıda olduğu zamanlarda Naneli verilişində iştirak etsin. Xoş gəldiniz verilişimizə. Təşəkkür edirəm, xanım. Bugün Bəhram Nəsibov yaradıcılığına həsr olunub verilişiniz. Bəhram müəllimin bildiyimiz kimi bir çox musiqiləri var ki, qəlbimizə, ürəyimizə yol tapıb. Və mən bugün də çox sevdiyim və dəyər verdiyimiz səslərdən biri Mətanət xanımla birlikdə Bəhram Nəsibovdan Qan sənə qurban mahnısını ifa edəcək inşallah. Məsələn Təhsədova hər zaman verilişimizdə olur. Bu mövsümdə də sizi xoş gördük. Təşəkkür edirəm. Bu yeni mövsümdə bu gözəl Naneli verilişinizi bir daha salamlayıram. Allah sizə can sağlığı versin və bugün çox gözəl bəstəkara gecəsinə yığışmışıq. Kamilə xanım düz vurguladı ki, yəni onun gözəl silsiləli əsərlərindən biri olan Qal sənə qurban əsərini biz müraciət etmişik. O əsər mənə 2003-cü ildə çox böyük bir fəxir gətirdi. Mən o musiqini yeni aranjmanda ərsiyə gətirdim, oxudum və böyük məhəbbət, şöhrət qazandım. Bəli. Çox uğur gətirdi mənə o gözəl əsər. İnşallah Allahın köməkliyi ilə bugün çox sevdiyim, dəyərli, gənc ifaçılardan hər zaman sevə-sevə, ürəklə, həzz alaraq dinlədiyim Kamilə xanımın duet ortağı olacaq inşallah. Əvvələn bir şey söyləyim, Mətanət xanım. Rəcəm. Hər bir burada iştirak edən sənətçinin həyatında bir mahnı mütləq vizit kartı olub və bir çoxlarınız var bu yəni, yaradıcılığınızda. Amma məhz sizin albom vardı, hətta Qal sənə qurban. Mən albom yəni, uzun zaman müddət mən avtomobildə dinləyirdim. Orada çox dəyərli sinif, hansı mahnılar da var idi. Və o mahnı həqiqətən də bir daha sizi elbə təqdim etdi Azərbaycan xalqına. Düşünürəm ki, bugün də çox maraqlı olacaq sizin Kamilə ilə sizə bu təqdim. Atınız. İkinci mahnınız nə olacaq? İkinci musiqimiz də Sənsiz Yaşaya Bilmirəm musiqisi olacaq. Bəhram Nəsibovun sözlərdəki Aşıq Ələsgərə məxsus olan bu gözəl musiqi olacaq. İki dəyərli, bir-birindən gözəl, dəyərli, sevilən mahnılar. Və buyursun səhnəyə Kamilə Nəbiyeva və Mətanət xanım Əsədova. Sənə
Bye.
qoyma yaman çağımdı. Bir sağa
küsme ey sevimli ceyran. Derdim çok güzel bilmem, üzgünüm kaçma benden. Ben sensiz güzel bilmem, küsme ey sevimli ceyran. Derdim çok güzel bilmem, üz çevirip kaçma benden. Vətən xanlı aksını çevir səhnədədir.
Və demək olar ki, yəni sizin də artıq bir çox tələbələriniz bugünə qədər olmalıdır. Bilirəm, sizi dinləyib özünü tələbə hesab edənlər də az deyil. Bilirəm ki, mətanətin səsindən bəhrələnənlər az deyil. Çünki buna etiraf edənlər də var. Amma bugün Kamilənin ifasında sanki mətanət özü bir pedaqoq kimi baxırdı ifasına. Çox maraqlı bir şeydir ki, o qədər səliqəli bir ifa idi. Bugün burada sizin yanınıza danışmağım artıq olar. Çünki bu işi bilən insanlar verilişdə oturublar. Sadəcə o bir dinləyici kimi, bir aparıcı kimi bunu sezməmək mümkün deyildi. Yəni, nə qədər səliqəli bir ifa idi, yorulmadan. Hərdən deyirlər ki, niyə bəzən qışqırırlar oxuyanda. Yəni, burada o qədər sizin yəni, ifanızda həzinlik var idi ki. Nana xanım, təşəkkür edirəm. Bir daha sizə təşəkkür edirəm nəyə görə? ATV kanalının rəhbərliyinə təşəkkür edirəm. Siz... Mən bunu heç nəyə görə demirəm, məni hamı da bilir ki, mən nə var, onu deyən bir insanam. Siz o qədər suab qazanırsınız bu verilişə görə və bir daha siz Nanə xanımın musiqini gözəl duymağından bir daha hamı bəyan olunur ki, yəni siz bu musiqiyə bu dərəcədə Azərbaycan xalqının gözəl musiqisinə yaddan çıxmış keçmişlər oxuyublar, gediblər. İndi hal-hazırda onları az-az biz eşidirik. Siz onları birbaşa ərsiyə gətirirsiniz. İnanın ki, Mətanət xanım, siz ifa eləyəndə mən hətta düşündüm ki, dəyərli bizim korifey sənətkarlar kaş ki sağ olaydı və sizin bu ifanızı eşidəydi. İnanın ürəyimdən keçdi ya. Necə ürəyimdən xəbər verir? Mənim ürəyimdən xəbər verir. Kaş ki bu sizin bu ifanızı eşidəydi. Nə qədər səliqəli, gözəl bir ifaydı. Və Kamilə həqiqətən də hər dəfə verilişə biz dəvət edirik. Mən xüsusi olaraq da sənətçilər ki bizim verilişə gəlirlər. İnanın, biraz başqa cürə məndə biraz yanaşma var. Mənim üçün davranış çox önəmlidir, hörmət tamaşaçılar. Davranış mənim üçün önəmlidir və çox önəmlidir. Və Kamilənin burada iştirakı, davranışı, nəinki mən demək olar ki, hamı tərəfindən o qədər sevilir və ifası qədər də gözəl bir belə, xasiyyətə sahib bir xanımdır, davranışa sahib bir xanımdır. Əhsən olsun. Təşəkkür edirik. Çox sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti bu mövsüm birinci dəfədir verilişimizə gəlib. Elnarə xanım Abdullayeva. Yeni mövsümümüz xeyirli uğurlu olsun. Bilirsiniz ki, İnstagramda bizə müraciətlər olur və solo ifalar olur. Bugün verilişimizə solo ifa çoxdan da səbirsizliklə tamaşaçılar gözləyirdi. Elnarə Abdullayevadan olacaq və Elnarə xanım nə ifa edəcəksiniz bugün solo ifa olaraq? Bu günləri təbiidir ki, mənim sənət yoldaşlarım hamısının nə dedilərsə, mən də təbiidir ki, o sözlərə qoşuluram və bu günləri elə bir bəstəkarın yaradıcılıq gecəsinə siz müraciət eləmişsiniz ki, təbiidir ki, bu bizim də ürəyimizdəndir. Əgərlər mənim üzərimə düşübsə bu solo ifa, yenə musiqisi Bəhram Nəsibovdur, sözləri Nəbi Xəzriyə aid olan Naçar Gedər. Çox sevirəm bəstələrdən biridir. Buyurun səhnəyə. Böyük bəstələrindən biridir. İnşallah mən çalışacağım ki, biraz alababat da olsa biraz ifa eləyəm. İnşallah gözəl olar. Buyurun səhnəyə. Thank you.
aşkın arazam mən dəl kürəm. Mən aşkın arazam mən dəl kürəm. Qurban olduğum Azərbaycana. Odlu ürəyimi özüm vermişəm. Odlu ürəyimi özüm vermişəm. Qurban olduğum Azərbaycana. Heyran olduğum Azərbaycana. Çökmüşəm odlar ağlay ağlayıb Azərbaycan dizləri çökmüşəm. Canımı mən özüm qurban demişəm. Canımı mən özüm qurban demişəm. Qurban oldum Azərbaycana. Heyran oldum Azərbaycana. Çıxıb da bağışlar haray salaram. Ay. Çıxıb da başlar haray salaram. Mahirəyəm dərdi qəm ağlaram. Azərbaycan. Əməkdar artistin Nari xanım Abdullayeva, təşəkkür edirik. Çox sağ olun. Birazdan Naneli'də. Azərbaycan Respublikasının əməkdar artisti, dəyərlimiz Fərqanə xanım. Xoş gəldiniz, Fərqanə Qasımova. Xoş gördün, Nanə xanım. Verilişiniz də uğurlu olsun inşallah yeni mövsüm. Bəli, Bəhram Nəsimovu tanımayan və onun mahnılarına müraciət etməyən mən bir sənətçi inanmıram olsun.
yəni həm də gözəl şair, həm özü musiqi ifaları ifa edib, həm gitara, həm tar. Elə mahnılar var ki, mən yəni internetdə baxdım, eləsi var ki, heç çox az oxunub, amma o qədər qiymətli bir əsl mahnılardır və inşallah biz gələn dəfələrdə də bu oxunmayan gözəl mahnılara da müraciət eləyərik. Hətta Fərqanə xanım, sözünüzə qüvvət, yəni mən elə mahnılar da oldu ki, dinləyəndə bilirdim ki, belə bir mahnı var, amma məhz Məhram Nəsibova aid olduğunu bilmirdim. Və yaxud da ki, bizdə kitab var, orada bütün bəstəkarlara aid mahnılar var, amma əsaslar olsun ki, internetdə o mahnılar yoxdur. Düz buyurursunuz. İndi bizim oxuyacağımız mahnı, inşallah mən Eltonla oxuyacağım. Oxuyacağımız mahnı Sahildə. Aha. Sözləri İslam Səfərli, musiqisi Bəhram Nəsibov. Elton Seynəliyev. Elton müəllim, buyursun. Bəli, çox dəyərli səslərdən biri. Elton o səsini hamı çox sevir. Biz də darıxmışdıq onun səsi üçün. Özünə məxsus bir ifası var və Nanəldə özünə məxsus bir yeri var. Elton olmayanda yeri də görünən həmin o sənətçilərdən. Elton, xoş gəldiniz. Xoş gününüz olsun, Nanə xanım. Mən də salamlayıram dəyərli sənətkarlarımızı, bizim tamaşaçıları və İlk öncə onu qeyd eləmək istəyirəm ki, hamı mənimlə razılaşar. Həqiqətən studiyamız çox möhtəşəmdir, valla. Bir alqış istəyərdim ki, studiyamda. Çox sağ olun, çox təşəkkür edirəm. Təbii ki, Nanəli verişi ATV telekanalının ən çox sevilən verişlərindən biridir. Və ATV telekanalının sevilən verilişi bu il mövsümə belə başladı. Düşünürəm ki, bu da uğurlarımızdan biridir. Mənim əziz müəlliməm, Nuriyyə xanım buradadır. Onu çox istəyirəm və Bəhram Əli mahnılarının bir neçəsi Nuriyyə xanım mənə şəxsən özü öyrədib. Yəni ilk olaraq o bəstəkarla bizi tanış eləyib. Görürsünüzmü Nuriyyə xanım? Bəli. Tələbələriniz? Hardan-hara, yəni həqiqətən bəli, də. Artıq bu veriliş belə deyə başlayandı. Mən o xatirələr keçdi gözümün önündən. Aha. Can sağlığı arz eləyəm bütün müəllimlərə, Nuriyyə xanıma da. Və çox şadım ki, bugün elimizin, obamızın gözəl sənətkarı, gözəl sənətkar, böyük sənətkar qızı olan Fərqanə xanımla bərabər duet oxuyacağım. Çox şadam, çox sağ olun ki, dəvət eləmişsiniz. Və bir şey vurğulayım. Dəyərli sənətkar, dünya şöhrətli xalq artisti Alim Qasımov, ürəkdən salamlayırıq buradan dəyərli sənətkarı. Və elə Alim müəllim, Fərqanə xanım, Kamilə və Mirəlləm Mirəlləmov Amerikada səfərdə idilər. Necə keçdi səfər? Biraz bizə heç olmasa məlumat verərdiniz. Çox gözəl səfərimiz keçdi. 4 dənə Leyli Məcnun konsertimiz keçdi. Maşallah. Lincoln Center zalında, yəni Manhattan'da, Amerikada. Yəni inanın ki, deyir eşitmə yəni azdı, gərək görəsiz ki, tamaşaçılar o Leyli Məcnunu, bizim dahi bəstəkarımız Üzeyir Hacıbəyovun Leyli Məcnunu elə bir gözəl səviyyə, yəni deyək ki, balet bir səviyyəsinə çatdırıblar. Bəli. Və Amerikanlılar bunu heyrətliklə izləyirlər. Mən çox sevinirəm ki, bizim operamız artıq dünya səviyyəsinə çıxıb. İnşallah ki, daha da irəlidə gözəl projələr var bu haqda. İnşallah. Qabaqda inşallah ki, uğurlar olsun hamımıza. İnşallah. Hər zaman Azərbaycanımızın səsi bax elə uzaqlardan gəlsin və iki dəyərli Kamilə ilə Mirəlləm bizim verilişin, belə deyim də, Nanəli verilişinin demək olar ki, burada iştirak edən və ara sıra dəyişən iştirakçılarımız da var, hamısı çox sevilirlər və xüsusi olaraq da mən dönə-dönə bunu vurğulayıram ki, Mirəlləmov yəni yaşı az olmasına baxmayaraq həddindən artıq çox böyük yəni, sevgi qazanıbsınız. Düşünürəm ki, bu sizin istedadınızdır, sırf sizin istedadınızdır və buyurun səhnəyə Elton Seynəliyev və Fərqanə xanım Qasımova. Söyüdlər tellərini hörübdü Dəniz mahdı oxuyur Yar yarını görübdü Yine sənə söyləyir Ay ışığı göy xəzər Mənim nazımda yarım Tovuz gülünə bənzər Qızların birincisi Qəlbimin safincisi Xoş xəyal ey sevdalıya Qızların birincisi
birincisi, kalbimin saf incisi, hoş hayalı ey sevdalı ya. Bahar çiçeklerinden başına taç örmüşüm. Kızların birincisi, kalbimin saf incisi, hoş hayalı ey sevdalı ya. Kızların birincisi, kalbimin saf incisi, hoş hayalı ey sevdalı ya. Vefam budur ayam ayam, bilseydim vefam budur, sana bel bağlamazdım ayam ayam. Denizde kavayım, ayırken sen. Denizde kavayım, ayırken sen.
olan Bəhram Nəsibov dəstələrindən az ifa olunan, amma çox sevilən mahnılardan Sahildə mahnısını ifa etdiniz. İnanılmaz dərəcədə gözəldi. Necə idi? Mirəlləm, Mirəlləmov, adı təqdim etdim sizi. Elə yeri gəlmişkən deyim ki, Naneli verilişində özünüzə məxsus bir yeriniz var və ötən mövsümdə silsilə gözəl mahnılar ifa etdiniz. Amma hara getdimsə bu yay fəslində, istirahətdə olanda, inanın səmimiyyətimə, YouTube kanalında hər kəs sizin dəyərli bizim xalq artisti, bir çox dəyərli mahnılar, bəstələr bizə bəxş edən Niyaməti Musayevin bəstəsi olan Talandı Torpağımız mahnısını sizə çox yaraşdırdılar. Məncə siz onu yazdırsaz irəliyən günlərdə çox yaxşı olar. Çünki artıq hər kəs YouTube-da o mahnını axtarır ki, sizin ifanızı dinləsin. Bu da düşünürəm ki, sizin uğurunuzu və orada özünə məxsus improvizə edən Asif Kərimovun uğurudur. Buyurun. Çox sağ olun, minnətdaram. İnşallah yaxın günlərdə Asım əlimin köməli ilə mahnı işıqızı görəcək. Çox sağ ol deyirəm. Doğrudan da bugün dəyərli bəstəkar Bəhram Nəsibovun gecəsində mən də iştirak edirəm. Və dəyərli ifaçı Aygün xanımla bərabər. İfa eləyəcəksiniz. Aygün bəylər, Azərbaycan çox dəyərli səslərindən, sevilən səslərindən biri. Xoş gəldiniz verilişimizə. Şahnəs təsnifi Bəxtəvər gəlin musiqisi Bəhram Nəsibov, sözləri Dəmir Gedəbəyli. Yeah.
Çalışları gördünüz. Və Nanəli verilişi 3-cü mövsümdür, artıq firdədir və bir neçə dəfə bizdə Şahnaz təsnifi ifa olunub dəyərli sənətkilər, sənətçilər tərəfindən. Amma bu cütlükdən istəyirəm Şahnaz təsnifi də ifa olunsun. Thank you.
Sənin ey dilbərin aldı də qəmər mi ey? Hurimsən ey afəti can, yoxsa bəşər mi? Gör nalələrim, gör nalələrim, halıma rəhm eylə cavan ey. Göz yaşımı didəmdən axan xun cigər mi? Hey mən aşiq, mən aşiq gecədən gedər, kervan gecədən gedər. Gecə uzun həm dəmin yox, zəhləm ol gecədən gedər. Fəxridir olmuş vücudilər bizim Gün beyler, teşekkür ederiz.
Çox sağ olun. Hörmətli izləyicilər, mən hal-hazırda bizim dəyərli piyanist Namiqin ifa etdiyi bax bu pianodan danışmaq istəyirəm. Royal Musiqi Alətləri Salonundan gəlir bizə hər mövsüm fortepianolar və mən əsl Yaponiya istisalı, Yaponiya keyfiyyəti olan Kawai-dən danışmaq istəyirəm. Kawai, ümumiyyətlə, elektron pianolara Azərbaycandakı rəsmi nümayəndələri yalnız və yalnız Royal Musiqi Alətləri olan mağazasıdır və bu mükəmməl alətləri bir il zəmanətlə Royal Musiqi Alətləri Salonundan əldə edə bilərsiniz. Akustik pianoda ifa etmək hissi yaradan və mükəmməl realistik səslənməni təmin edən patentləşdirilmiş xüsusi klaviatura sistemi sizə ifanızdan xüsusi zövq almağa bir imkan yaradacaq və ünvan Bakı şəhəri Nizami küçəsi 42 Daxili İşlər Nazirliyinin arxasında yerləşir. Əlaqə nömrəsi şəhər nömrəsi 492-72-95 və digəri şəhər nömrəsi 492-83-11. Demək olar ki, bütün sənət aləmində çalışan insanların evlərində olan musiqi alətləri Royaldandır. Siz də alın və bir ilk zəmanətlə də görürsünüz ki, oradan musiqi alətləri əldə etmək olur. Birazdan Nanəlidə Azərbaycan Respublikasının əməkdar artisti Elnarə xanım Abdullayeva. Mən bu günləri Respublikanın əməkdar artisti və çox gözəl insan, çox gözəl yəni xanəndə Zakir Əliyevlə ifa eləyəcəm, icazə versə. Hə? Zakir. Və inşallah qalan işlər Zakir ilə də. Zakir Əliyev, Azərbaycan Respublikasının əməkdar artisti, xoş gəldiniz verişimizə. Əvvəla hamımızı salamlayıram və onu deyim ki, Nanə xanım, bu xanəndəlik sənətində, xanəndənin formalaşmağında daha doğrusu Bəhram Nəsubov yaradıcılığının xüsusi xidmətləri var və biz bütün xanəndələr onun ruhuna borcluyuq. Allah onu rəhmət eləsin, ruhu şad olsun və çox sağ olun ki, gözəl bir bəstəkarın yaradıcılığına müraciət eləmişsiniz və çox şadam ki, bugün bizim səhnəmizin ulduzu olan gözəl sənətkarımız Elnarə xanımla inşallah gözəl nəğmələr ifa eləyəcəyik. Bu günləri oxuyacağımız Bəhram Nəsibova aid olan, həm musiqisi də Bəhram Nəsibova aiddir, həm də sözlər də Bəhram Nəsibova aiddir. Gülüm güldən incəsən, varmı xəbərin? Belə bir mahnıdır. Bir də Ay sevgilim, hardasan? Zakir müəllim Elnarə xanımın oxuduğu mahnılar çox az-az eşitdiyimiz mahnılardandır. Odur ki, diqqətiniz bizdə olsun, dəvət edirik siz səhnəyə. Hicrana söylə bəs sənsiz necə dözərəm Gəl eyləmə bağrımı qal sevən canım sənə qurban gəl Gəl eyləmə bağrımı qal sevən canım sənə qurban gəl Gəl bir çıxa yaşı düzə yara gözü süzə süzə Can evimi nurla bəzə gəl gəl sənə qurban Ay gözəl, üzür məni məlanım
Yandırsın tenşemeni,
Bəhram Nəsibovun musiqisi və sözləri iki çox az-az eşitdiyimiz mahnıları ifa etdiniz. Birik mahnı Ay sevgili Mardasan idi və ikinci mahnı Gülüm Güldən İncəsən. İlk dəfə idi. Çox sağ olun ki, yəni bu nəğmələri tərtib eləmişsiniz. Sözün düzü, mənim repertuarımda bu mahnıların heç birisi olmayıb. Və bu ikinci mahnı ki, oxuduq Güldən İncəsən, bizim gözəl sənətkarımız Şamo İsayevi mən efir vasitəsilə ürəkdən salamlayıram. Salamlayıram Şamo müəllimi. Şamo müəllimi repertuarından idi bu mahnı. Bəli. Sağ olsun Elnara xanım da kömək elədi, oxuduq da. İkimiz ilk dəfə idi bu mahnıları oxuyurduz. İlk dəfə. Təşəkkür edirik. Azərbaycan Respublikasının əməkdar artistləri Elnara xanım Abdullayeva və Zakir Əliyev. Təşəkkürlər. Hörmətli tamaşaçılar, bu gün dəyərli bəstəkar Bəhram Nəsibovun yaradıcılığına həsr olunmuş bax bu zaman çərçivəsinə bu qədər mahnı sığışdıra bildik. Təbii ki, davamı olacaq və mən bilirəm ki, ölkə xaricində nanəlini izləyən tamaşaçılar var. Təşəkkür edirəm İnstagram səhifəsinə bizə yazırsınız. Yenə də yazın hansı sənətçiləri, sənətkarları görmək istəyirsiniz verişinizə. Sonda təşəkkürüm isə Anar Ağakişiyev Akademiyasınadır. Anar Ağakişiyevin Akademiyasında məhz orada fəaliyyət göstərən bütün xanımlar peşəkardır, amma mən xüsusi olaraq vurgulamaq istəyirəm. Makyajına görə Aytəkin xanım çox sağ olun. Son zamanlar hər kəs söylür ki, mən makyajımı dəyişib. Və Pərvanə, mən uzun illərdir Pərvanə ilə çalışıram, saç ustam. Anar Ağakişiyev Akademiyası, Anar sən həqiqətən də işin ustasısan və bugün Aygün bəylər ilə nanəli verilişi bu mövsüm başlayan gündən etibarən Anar xüsusi olaraq Aygün bəylərlə belə deyək də zaman ayırır. Aygün, yəni bilirəm ki, sizin üçün bu dönüş də böyük bir dönüşdür. Azərbaycan xalqı nə qədər sevinir sizi belə görmək və siz çox sevirlər. Aygün bəyləri Anar Ağakişiyev bəzədiyi üçün bütün azərbaycanlılar adından bütün sizi sevənlər adından öpürəm Anarımı. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, sonda yekunlaşdırırıq və mən sonda bu gözəl geyimə görə Azərbaycanda yeni bir məkan fəaliyyətə başlayıb. Kaftan, oradan görürəm özümü. Gözəl idi. Təşəkkür edirəm oradan xüsusi olaraq Aydan xanıma. Gözəl geyimlərin vanı olan kaftan, təşəkkürlər. Bugünlük bu qədər. Sizinlə sağlaşırıq. Növbəti həftə bizi gözləyin. Salamat qalın. Nələr ola qınadır, uzar yaşılada dön.